Oktyabrın 18-də saat 16:25 radələrində Bakı-Quba avtomobil yolunun Abşeron rayonu ərazisindən keçən 23-cü kilometrliyində hərəkətdə olan Mercedes markalı 44BU148 qeydiyyat nişanlı avtomobilin sürücüsünün kimliyi məlum olub. Baş Dövlət Yol Polis İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsindən verilən məlumata görə hadisəni Elməddin Abbasov adlı şəxs törədib. Sürücü idarə etməni itirərək yolun hərəkət hissəsindən çıxıb və maneəyə çırpılıb. Nəticədə yalnız özü xəsarət alıb, digər avtomobillərə isə maddi ziyan dəyib. Hadisənin baş vermə səbəbi araşdırmadan sonra məlum olacaq və bu barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Hazırda faktla bağlı araşdırma aparılır deyə məlumatda qeyd edilib. Ay, indi bunu oluyettim burada. Baba. Hoppa. İndi bunu vurdu. İndi bunu vurdu. Bizi vuracak indi. Baba getir kamazını alma. Yavaş. Oba. Bu kişi bu. Bu derece kişi bu. Ha bunu oletti bu. Çekirem onu. Baba çıktı yoldan. Geldi diye. Vuracak. Baba. Aha. Burada yoktu, burada. Burada postu bırak. Ay, yavaş. Hoppa. Yavaş. Getdi ki, açdı. Açdı. Açdı maşını, bir dəqiqə. Baxırsın. Hə, bir dəqiqə. Polis var orada. Polis var. Cəmaat onu mən sizi vuranda çəkmişəm. Bu yol boyu maşın bura gəlir. Bey bura daldan çəkirdim mən bunu. Yol boyu 5 dənə maşın.